YouTube kanalımıza abone olun. Dövlət Gömrük Komitəsinin Cənub Ərazi Baş Gömrük İdarəsinin Astara Gömrük Postunda Azərbaycan ərazisindən tranzit keçməklə İrandan Rusiyaya xurma yükü aparan Volvo markalı yük nəqliyyat vasitəsi idxal yoxlama xəttində saxlanılıb və gömrük yoxlaması həyata keçirilib. Bu barədə reporta Dövlət Gömrük Komitəsindən məlumat verilib. Yoxlama zamanı yük nəqliyyat vasitəsinin gizli saxlanç yerlərindən 10 adda müxtəlif markalı 1424 ədəd dərman preparatı və onlara aid karton qutular aşkarlanıb. Faktla bağlı araşdırma aparılır.